أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد İbn-i Kayyim rahimehullah'ın kardeşine yazdığı bir mektup var. Bu mektupta birçok faydalar var. İnşallah sadece Allah'ın rahmetinden götürmeyi olar. Ve mektubun evvelini öyle dua ile başlayır. Ve Allah Teala istedikti kardeş Alauddin'e, Alauddin kardeşe ihsan buyursun dünyada ve ahirette. Ve onunla fayda versin. Ve harada olsa onu mübarek eylesin. Çünkü insanın mübarek bereketi harada otursa xeyir öğretmesidir. Ve etrafına toplaşanlara nesihat etmesidir. Ve Allah Teala İsa Aleyhisselam hakkında haber vererek buyurur ki ve cealeni mübareken eyneme kunt. Mən harada olsam məni mübarek etdi. Mən harada olsam məni mübarek etdi. Ve təfsirdə keçir ki, yəni xeyir öyrədən, Allaha çağıran, Allahı xatırladan, yəni Allahdan, Allahın əzəmətindən danışan və ibadətə, itaətə rəğbətləndirən. Deməli, mübarək kim oldu? Mübarək xeyir öyrədən, Allaha çağıran, Allahı, Allahın əzəmətini xatırladan, yəni şeyxlər, əfəndilər, seyidlərdən danışmır. Yəni Allahdan danışır ki, insanlar Allaha bağlansın, Allaha yönəlsin. Hansı ki, bəzilər o qədər şeyxlərdən, əfəndilərdən danışır ki, yəni Allaha yönəlmək əvəzinə şeyxlərə, seyidlərə, ağalara yönəlir. Onlardan qorxur, onlara ümid bəsləyir. Və həmçinin ibadətə, itaətə rəğbətləndirir. Və sonra buyurur ki, bu da insanın bərəkətindəndir. Nə vaxt insanda bu olmazsa? Birinci deyə onun bərəkəti silinir. İkinci, onunla görüşməyin bərəkəti silinir. Və sonra onun ətrafındakıların da bərəkəti silinir. Deməli, mübarək kim oldu? Xeyir öyrədən. Allaha çağıran. Allahı xatırladan. Yəni Allahın əzəmətini xatırladır. Və bir də insanları mənasız şeylərə yox, itaətə, ibadətə çağırır. Yəni bu insanın bərəkəti sayılır. Əgər bir insanda, onun danışığında, yəni bu şeylər olmazsa, birinci deyə onun bərəkəti silinir. Sonra onunla görüşməyin, sonra onun ətrafındakıların bərəkəti silinir. Yəni sözsüz ki, bunlar da mühüm məsələlərdir. Deyildiyi kimi də asan deyildir. Yəni xeyir öyrətmək, Allaha çağırmaq. Allaha çağırmaq. Yəni dəvətçi gərək, yəni Allaha çağırmalıdır. Şeyh Muhammed İbn Abdülvahab rahimehullah buyurur ki, yəni bir çox insanlar Quran və sünnədən danışmasına baxmayaraq ya Allaha yox, yəni özlərinə çağırırlar. Allaha yox, özlərinə çağırırlar. Deməli dəvət Allaha olmalıdır. Yəni sual ortaya çıxır ki, bəs insan necə bilə bilər ki, yəni Allaha çağırır yoxsa başqasına çağırır? Və yaxud da öz nəfsinə çağırır? Əgər bir insan Allaha çağırırsa, yəni yoxlamaq istəyirsə, yəni tövhid əhlinin, sünnə əhlinin çoxalması ilə sevinməlidir. Yəni fərqi yoxdur. Özünə əli ilə olsun və yaxud da başqasına əli ilə olsun. Yox, əgər özünün əli ilə olanda sevinirsə və başqasının əli ilə insanlar tövhidə gəldiyi zaman kədərlənirsə, yəni bilsin ki, ixlasında problem var. Yəni bu da yəni mühüm məsələlərdəndir ki, insan buna diqqət yetirsin. Hətta İbn Teymiyyə rahimehullah deyir ki, əgər bir insan bir mədrəsədə, məktəbdə dərs deyirsə və ora özünün ixtisasında bir insanın gəlməsindən narahat olursa, narahatçılıq keçirirsə, bilsin ki, onda münafiqlikdən bir şöbə vardır. Ona görə Allaha çağırmaq məsələsi, yəni o qədər də, yəni asan məsələ deyilmir. Yəni insan
yəni niyyətini daima yuxlamalı. Necə ki elmdə olduğu kimi eyni zamanda dəvətdə də. Yəni Allaha çağıran, yəni insanın niyyəti fayda vermək olmalıdır. Fayda vermək. Əgər başqa məqsədlər olarsa, deməli niyyəti artıq düzgün deyildir. Deməli bu şeylər olarsa insanda xeyir öyrətmək, Allaha çağırmaq, Allahı xatırlatmaq və ibadətə, itaətə həvəsləndirmək, rəğbətləndirmək bu insanın bərəkətindən. Əgər bunlar olmazsa, birinci onun özünün, sonra onunla görüşməyin, sonra onun ətrafındakıların bərəkəti silinir. Və bundan sonra vaxt məcəriyyət, yəni baş verən hadisələr, dedikodularda keçir, yəni zay olur. Vaxt zay olur və həmçinin qəlb körlanır. Və insana üz verən hər bir bəlada, hər bir müsibətdə vaxtın zay olmasına və qəlbin körlanmasına görədir. İnsana üz verən hər bir bəla, müsibət vaxtın boş yerə keçməsinə, zay olmasına və həmçinin qəlbinin körlanmasına görədir. Və buradan da o insanın Allah Teala tərəfindən olan payı da zay olur və həmçinin Allah qatında olan dərəcəsi də azalır. Və sonra buyurur ki, hətta şeyxlərdən bəziləri tövsiyə edərək buyurmuşdur ki, siz həzər edin, yəni o kəslərlə yoldaşlıq etməkdən, hansı ki onlarla yoldaşlıq edərkən vaxtınızı zay edir. Yəni onlarla yoldaşlıq etmək vaxtı zay edir və qəlbi körlüyür. Nə vaxt insanın vaxtı zay olarsa və qəlbi körlanarsa və o insanın bütün işləri zay və səmərəsiz olar. Yəni işlər də bəhrəsiz olar. Allah Teala'nın dediyi kimsələrdən olar. Kəhf surəsi 28-ci ayəni dəlil olaraq gətirir və Allah Teala buyurur ki: "Və la tuti men aghfalna qalbahu an zikrina wattaba'a hawahu wa kana amruhu furuta." Qəlbini zikrimizdən qafil etdiyimiz, nəfsi istəyinə uyan və bütün işləri və zay və səmərəsiz olan kimsəyə itaat etmə. Qəlbini zikrimizdən qafil etdiyimiz, nəfsi istəyinə tabe olan və bütün işləri zay və səmərəsiz olan kimsəyə itaat etmə. Əgər insanların halını düşünsək, görərik ki, az bir qismi istisna olmaqla onların çoxu, yəni insanların çoxunun qəlbi Allahın zikrindən qafil olub və nəfsi istəklərinə uyan kimsələrdir və buradan da onların işləri də, xeyirləri də zay və səmərəsi, yəni bəhrə yoxdur əməllərində. Yəni, onlara xeyir verən işlərdə səhlənkarlıq göstərir və əksinə dünya və axirətlərinə zərər verən bir işlə məşğuldurlar. Deməli, qəlbin Allahın zikrindən qafil olması və nəfsi istəyə tabi olmağın bu cür acı nəticəsi vardır. Və Allah Teala, yəni Peyğəmbərinə əmr edir ki, belə bir kimsələrə itaat etməsin və Peyğəmbər sallallahu aleyhi və səlləmə olan tabeçiliyin də tamamlığındandır ki, yəni belə bir insanlara da boyun əyməmək, itaat etməmək. Niyə görə? Ona görə ki, onlar özlərinə oxşar olana dəvət edirlər. Yəni, nəyə? Qəflətə dəvət edir, qafilliyə dəvət edir, çağırır və həmçinin nəfsi istəyə tabi olmağa çağırırlar. Yəni, belə insanlara da itaat etməlidir. Və buradan İbn-i Hüseyin Rahimullah bu ayədən yeri gəlmişkən bir fayda da çıxardır və deyir ki, əgər deyir insan işlərində yəni irəli getmirsə və yaxud onun əməllərindən və vaxtından, ömründən bərəkət qaldırılıbsa, bərəkət yoxdursa, deyir ki, bu ayə ona aid olmuş ola bilər. Çünki Allah Teala buyurur ki, وَلَا تُطِعْ مَنْ اَغْفَلْنَا قَلْبَهُ عَنْ ذِكْرِنَا Qəlbini zikrimizdən qafil etdiyimiz. Demə, səbəb də nədir? Ona deyir, ola bilərdi, insan zikr edir, amma qəlb başqa yerdədir, qəlb qəflətdədir. Deməli, insan zikr etsə belə, etdiyi zikirləri anlamırsa, qəlb qafildirsə və onda insanın işində də, əməlində də, vaxtında da bərəkət olmur. Yox, əgər insan etdiyi zikirləri düzgün şəkildə edərsə və etdiyi sözlərin, zikirlərin mənasını anlayaraq edərsə, mümkün deyil ki, yəni o insanın ömrünə, vaxtına və əməlinə bərəkət verilməsin.
Və sonra buyurur ki, nə vaxt qəflətlə nəfsi istək bir araya gələrsə, bunlardan hər bir şər ortaya çıxır. Və çox vaxtda bunların ikisi yanaşı gəlir. Bunların ikisi, yəni qəflətlə nəfsi istəyə tabi olmaq. Və həmçinin insanların halı, onların halının pozulmasını düşünsək, həm ümumi və həmçinin də xüsusi olaraq və görərik ki, bu iki əsasdan doğur. Qəflətdən doğur və həmçinin nəfsi istəyə tabi olmaqdan doğur. Çünki deyir, qəflət insanla haqqı təsəvvür etməyin arasına girir. Yəni, haqqı təsəvvür etməsinə mani olur. Yəni, qəflətdə olan insan haqqı olduğu kimi təsəvvür edə bilmir və ona görə də dalinlərdən olur. Yəni, azmışlardan olur. Hansı ki, biz sığınırıq Fatihə surəsində və dua edərək deyir ki, bizi onlardan, azmışlardan etmə. Və həmçinindir insan bildiyi halda nəfsi istəyə tabi olması onu haqqdan döndərir. Haqqdan döndərir və beləliklə o insan mağdub aleyhimlərdən olur, yəni ki, Allahın qəzəbinə düşər olanlardan olur. O ki, qaldı nimət verilənlər, onlar o kəslərdir ki, Allah Teala onlara haqqı bilib və haqqı üstün tutmaq nimətini, yəni haqqı bildikdən sonra haqqa əməl etmək nimətini onlara bəxş etmişdir. Və bunlardır nicat yolunda olanlar. Digərləri isə həlak yolunda olanlardır. Və buna görə də Allah Teala bizə gün ərzində dəfələrlə bu duanı etməyi fərz etmişdir. İhdinəs sıratal müstəqim, sıratal ləzinə ənəmtə aleyhim, qayril məğdubi aleyhim vələddalin. Bizi doğru yola yönət, nimət verdiyin kəslərin yoluna, qəzəbə düşər olanların və azanların yoluna yox. Və ona görə insanın zəruri ehtiyacı var. Ona fayda verən şeyi bilməyə, həm dünyasına və həmçində ahirətinə fayda verən bir şeyi bilməyə zəruri ehtiyacı vardır. Və bundan sonra da o fayda verəni üstün tutmağa, yəni önə keçirməyə, əməl etməyə ehtiyacı vardır. Və həmçində zərər verən şeydən də çəkinməlidir. Yəni bu iki şeylə insan doğru yola yönəlir. Bu ikisi ilə, yəni bilib əməl etməklə. Bilib əməl etməklə insan sıratul müstəqimə yönəlir. Əgər deyir, insan bilməzsə artıq azmışların yoluna düşmüş olur. Yox, bildikdən sonra tabi olmazsa onda qəzəbə düşər olanların yoluna düşmüş olur. Artıq buradan da bu duanın nə qədər əzəmətli olması, yəni bu duaya olan ehtiyacın nə qədər mühüm olması ortaya çıxır. Yəni, ihdinəs sıratal müstəqim. Çünki insanın dünya və ahirət saadəti buna bağlıdır. Bu duaya bağlıdır. Çünki insanın hər an buna ehtiyacı vardır. Bütün etdiyi və tərk etdiyi işlərdə. Etdiyi və tərk etdiyində. Və bundan sonra İbn-i Qayyim Rahimullah bu məsələləri gətirir. Yəni, nə qədər işlər var ki, insanın yəni orada hidayətə ehtiyacı var. Yəni elə işlər var ki, ora bir tərəfdən yönəlib, düzgün yönəlib, amma digər tərəfdən yenə orada hidayətə ehtiyacı var. Və yaxud da elə işlər vardı ki, orada bilmədən düzgün etməyib, yəni onu da düzəltməyə ehtiyacı var. Və yaxud da bəzən olur ki, qəsdən etməyib və orada tövbəyə ehtiyacı var. Bütün bu xırdalıqları izah edir və sonra hətta gətirir ki, bir misal olaraq, yəni insanın bir yola hidayət olması bir şeydir, amma yolun içərisində hidayət olması isə bu başqa məsələdir. Ona görə bu məsələ olduqca mühümdür. Bəzən sual verirlər ki, əgər bir insan namaza gəlibsə, hidayət olubsa, artıq o deməkdir ki, yəni namaza gəlməsi hidayət olub ki, namaza gəlib. Onda nə üçün yenə ihtinas sıratlar müstəqim deyir? Və burada ümumi olaraq cavabında alimlər deyir ki, yəni insan onun təfsilatını bilmək istəyir və həmçinin yenə də Allah Taala-dan sabitlik istəyir. Və burada misal olaraq gətirir ki, insanın bir yola hidayət olması bir şeydir, amma yolun içərisində hidayət olması, içərisindəki məsələləri bilməsi, yəni başqa bir şeydir. Yəni dünya bir misal gətirir və deyir ki, insan bilir ki, bu yolu düşsə, axıra qədər getsə və bilir ki, mənzil başına çatacaqdır. O vaxt xüsusən də, yəni minik yox, ya heyvanların üzərində gedir və yaxud da piyada gedirlər, yollarda səhralardan keçir və əgər o yolu gedən insan bilməsə
nə qədər azivə götürməli, nə qədər su götürməlidir və günün hansı vaxtını yol getməlidir və hansı vaxtını dincəlməlidir. Baxmayaraq ki, yolu, düz yolu tapdığı halda bunları, yolun içərisindəki məsələləri bilmədiyi üçün nə qədər insanlar da yolun içərisində həlak olmuşlar. Və eyni ilə dedi, ahirət yolu da belədir. Yəni, insanın sadəcə namaza gəlməsi, bu sadəcə yolu tapmasıdır. Amma bundan sonra gündə nə qədər məsələlər var və yolun içərisindəki məsələlər var. Yəni, insan deyir, onları bilməlidir ki, və bu yolu doğru düzgün şəkildə davam etdirənlərdən olsun. İnsan nə qədər başqalarının hidayətinə həris olarsa və onun etdiyi əməlin növünə müvafiq bir mükafat olaraq Allah Teala da o insanın hidayətini artırır. Və həmçin onu müvəffəq edir xeyirlərə və sabit edir. Yox, əgər insan onunla özü özlüyündə bunları etsə belə, əgər de insanların hidayətinə həris deyilsə, çalışmırsa və dəvət etmirsə və elə bilir ki, insan ona görə, onun miqdarına görə hidayətindən itirir. Elə bilir ki, hidayəti gündəlik onun hidayətindən alınmış olur. Deməli, bu da çox mühüm məsələdir. Yəni, hidayət dəvət etmək üçün şərt deyil ki, insan yəni, alim olsun, hər kəs özünə görə, öz səviyyəsinə görə bacardığı qədər çalışmalıdır, hərisliyi olmalıdır. Hərisliyi olmalıdır. Hara getsə, lab evə gəldi, evdə, yəni ailəsi ilə danışmalı və onları da yönətməyə çalışmalı. Və bu cür hərisliyi olarsa, o hərisliyi sayəsində insan o xeyirlərə müvəffəq olur. Və bundan sonra bu ihtina sıratı müstəqim deyildiyi zaman, yəni İbn-i Qeyyim Rahimullah gətirir ki, burada bir çox şeyləri özündə əhatə edir. İhtina sıratı müstəqim duası özündə 7 şeyi əhatə edir. Yəni bu çox mühüm məsələdir. Bunları bilmək, həmçinin istər-istəmə bunları bildiyi zaman daha yaxşı anlamasına və həmçinin namazda xuşunu da əldə etməsinə səbəb olur. Və deyir ki, 7 şeyi əhatə edir. 7 şeyi əhatə edir. İnsan ehdina sıratal müstəqim dediyi zaman onlardan birincisi hansıydı demişdik deyəsən. Birinci Allah Teala'dan səhih elm istəmişdir. Allah Teala'dan ehdina sıratal müstəqim insan dua etdiyi zaman Allah Teala'dan doğru səhih elm istəmiş olur. Məsələ sadəcə oxumaq da deyil. Ola bilər ki, insan oxuyur, amma məsələni tərsinə başa düşür. Və yaxud da illərlə oxuyur, azır. Hətta insanlar deyirlər ki, ona kaş ki, sən heç oxumazdın. Əvvəlki vaxtın daha yaxşı idi. Və məsələ, oxumaqla yanaşı insanın doğru elmə, səhi elmə müvəffəq olmasıdır. Deməli, ihtina sıratı müstəqim dediyi zaman, deməli, birinci Allah-u Teala'dan doğru düzgün elm istəyir. İkinci isə qadir olmaq. Aciz olmamaq, yəni qadir olmaq, yəni o bildiyini, o səhi elmi yerinə yetirməyə gücün olmasını, qadir olmasını Rəbbindən istəmiş olur. Və üçüncü isə istəyənlərdən olmaqdır. Üçüncü, istəyənlərdən olmaq. Ola bilər, misal, insan bilir və belə də sağlamdır, qadirdir, amma qəlbində o istək yoxdur. Deməli, sən deyir, ihtina sıratal müstəqim dediyin zaman artıq Allah-u Teala'dan dua edirsən ki, məni o xeyri İstəyənlərdən et. Onu yerinə yetirmək istəyənlərdən et. Qəlbdə istəyin olmasını istəyirsən. Və dördüncü isə edənlərdən. Deyirsən ki, məni edənlərdən et. Ola bilər de, insan bilir, qadirdir və qəlbində də istək var, amma nə isə görə edə bilmir. Və dua edirik ki, bizi edənlərdən et. Və beşinci isə, beşinci sabitlik istəmiş olur insan. Sabitlik. Çünki sabit qalmaq asan deyil. Görürsən, insan gəlir bir ay, iki ay, üç ay yoxdur. Və yaxud da bir il, iki il artıq ortada yoxdur. Çünki sabit qalmaq həqiqətən ağır, çətin məsələdir. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm xüsusi olaraq dualarında da keçərdir ki, Allahümme ya müqallibəl qulub, səbbit qalbi alə dinik, ey qəlbəri çevirən, qəlbimi dinində sabit eylə. Bu neçənci oldu? Birinci, səhil. İkinci, qadir olma. Üçüncü, istəyənlərdən olma. Dördüncü, edənlərdən olma. Beşinci, sabit qalmaq. Altıncı isə maniyələrdən uzaq olmaq. Maniyələrdən. Yəni, deməli, bu yol gedərkən, yəni bu yolda insanın gedişatına mani olan şeylər var. Deməli, insan dua etməli və dua etməklə yanaşı, özü də o maniyələrdən yan keçməyə çalışmalıdır.
Maniyələr də çoxdur. Və hətta misallar alimə gətirək, dedikodular. Dedikodular. Dedikodular insanın həqiqətən getməsinə nə olur? Mani olur. Hansı ki o müddət ərzində insan daha çox gedə bilərdi. Çünki insanın getməsi nə ilə olur? İnsanın getməsi bilib əməl etməsi ilə olur. Bilirsən, əmələ bilir. Amma sən o müddət ərzində dedikodu boş-boş söhbətlərə başını qatdınsa, fikir verdinsə, artıq nə olur? Deməli, o vaxtını zayi etmiş olursan. Və dayanmaq yox, insanın geriləməsi sayılır. Deməli, insan çalışmalıdır ki, bu yolu davamlı şəkildə geçsin. Maniyələrdən uzaq olsun. Bu neçənci oldu? 6. Deməli, görür, ihtina sıratı müstəhəm içərisinə bu qədər şeylər daxildir. Və 7-ci isə təfsilatı bilməkdir. 7-ci isə nə bilmək? Təfsilatı bilməkdir. Təfsilatı. Çünki bu şəriət genişdir. Hətta bu şəriətdə olan müəyyən bir məsələ, namaz götürən, şəhci götürək, özü özlüyündə demək, bir şəriət demədir. Məsələn, əvvəlki, məsələn, İncildir, Tövratdır, yəni müəyyən məsələlər olub. Amma bu məsələ, yəni Quran, bu şəriət isə olduqca genişdir. Yəni, bu təfsilatı bilməlidir ki, insanın yəni, azmaması üçün, yolu davamlı getməsi üçün. Yəni, ümumi olaraq, görürsən, insanların bildiyi şeyi görürsən ki, təfsilata gələndə nə qədər problem var. Məsələn, hətta ümumi insanlar desən ki, ay cəmat, ibadət Allaha olmalıdır. Allahdan başqasına ibadət olmaz. Deyəcək, kim deyir ki, olar? Həm bunu deyir, əlbəttə ibadət Allaha olmalıdır. Amma deyəcək, bax, sən pirlərə getmək olmaz. Allahdan başqasından belə istəmək, orada əski bağlama. Onda görürsən ki, üzlər dəyişir. Hansı ki, o sözü deyən insan ki, ibadət Allaha olmalıdır. Amma görürsən ki, özü Allaha şərik qoşur. Səbəb nədir? Səbəb deyib, təfsilatı bilməməsidir. Və yaxud da digər günahlarda və yaxud da haramlar olsun, faiz olsun. Bilir ki, məsələn, faiz olmaz. Amma nə qədər insanlar var ki, alış-verişdə faizdədirlər. Alış-verişdə faizdə. Açıq aydın faiz olan məsələdir. Görürsən ki, bilmir. Adi görsən, maşın ticarətində deyir ki, pulum azdır, filan kəs mənə pul verdi, 5000, deyir səndən 7500 götürəcəm. Yəni, onu elə bir ki, çaşdırır ki, bir var maşını alıb satmaq, misiyə biraz baha satmaq, bu başqa şeydir. Amma bir də var, yəni buna fakt olaraq pul verir, deyir ki, filan qədər götürəcəm. Demə, pul verir, pul götürmək, açıq aydın faiz. Deməli, günə qədər belə problemdir. Ona görə Ömər radiyallahu anh deyərdir ki, alış-verişi bilməyən, ticarəti bilməyəndir bizim bazarımıza girməsin. Bilmədən girməsin. Əgər bilməyən insan, əgər ticarətlə məşğul olmasa, ona öyrənməsi də vacib deyil. Amma artıq məşğul olursa, ona öyrənməsi vacib olur. Deməli, hidayət məsələsi o qədər mühümdür. Yəni, bu şeylər hamısını əhatə edir. İhdina sırata müstəqim dediyimiz zaman, birinci nə istəmiş oluruq? Səhih elmi. İkinci, qadir olmaq. Üçüncü, istəyənlərdən olmaq. Görürsən, insan qəlbində istək yoxdursa, insan əməl eləmir. Qəlbində istəyin olması, əzmin olması. Dördüncü, edənlər. Beşinci, sabitlik. Altıncı, maniyələrdən uzaq olmaq. Yedinci, təfsilatı bilmək. Ona görə problem, həmişə nədən ilər gəlir? Təfsilatı bilmələrinə görə burca problemlər var. Hətta Peyğəmbər s.ə.v bir misal çəkir. Deyir ki, Larab Allah sıraqdan müstəqim. Allah təala doğru yola bir misal çəkir. Deyir, təsəvvür edin ki, yoldur, bir yol. Və yolun kənarında divarlar var. Yəni, təsəvvür, yol gedirsən, divarlar. Və divarlarda, deyir, açıq qapılar var. Və qapılardan, deyir, pərdələr sallanır. Açıq qapılar və pərdələr sallanır. Və yolun başında bir carçı var. Deyir ki, ya Yuhannes, ey insanlar, hamınız bu yola girin və sağa sola çevrilməyin. Və bir də yolun ortasında başqa bir carçı var və insanlardan biri o pərdəni açmaq istədiyi zaman deyir ki, vay ləkə lə təftəh, vay olsun, açma. Açsan gedəcəksən. Açsan gedəcəksən. Sonra Peyğəmbər salsan misalı izah. Çünki misallar Quranda da var, sünnədə də var. O misallar yəni mənəvi şeyləri yaxınlaşdırır. Deyir ki, yolun başında olan o carçı Allahın kitabıdır. Allahın kitabıdır ki,
o düz yola çağırır. Yola gelme ve sana sonra eğilme. Ve yolun ortasında olan carçı ise deyir, her bir Müslümanın kalbinde olan vaizullah'dır. Yani Allah'ın nesiyatçısı, yani başka hadisinde gelir ki, meleğin sesi. Görürsen ki, insan haramla karşılaştığı zaman birinci ses gelir ki, etme. Ve sonra ikinci ses gelir şeytan sesi, et. Demek ki, insan o harama yakınlaştığı zaman, vay leke la teftah, vay olsun sana, onu açma, açsan gireceksin. Demek burada faydalar çoxdur. Faydalardan biri de odur ki, baxın Peygamber sallallahu aleyhi ve sellem necə misal çəkdi də? Və deyir ki, bu divarlar Allah Teala'nın qoyduğu hədlərdir. Carçı Allah'ın kitabı. Ortadakı hər bir müsəlmanın qəlbində vaizdir. Amma bu divarlar Allah Teala'nın qoyduğu hədlərdir və pərdələr asılan açıq qapılar isə haramlardır. Ne görün ki, Peygamber sallallahu aleyhi ve sellem haramları necə vəsf elədi? Deməli, kilidli qapılar. Kilidli qapı olsa, sən toxunursan, açılmır. Deməli, açıqdır sadəcə pərdələr sallanır. Bu o deməkdir ki, yəni o haramlara, şəhvətlərə və şübhələrə düşmək o qədər asandır. O qədər asandır. Deməli, sən açmaqla insan düşür. Və düşdüsə, yenə tez qayıdarsa, yenə qayıtma ehtimal var. Sən təsəvvürlə trastdır. İnsan çıxır Gruntovaya. Biraz çıxsa yenə yol görsənir də qayıtma ehtimal. Amma bir də var ki, insan çıxdı tamamilə. Ondan sonra qayıtması çox çətin olur. Həmçinin şübhələr də belədir. Bir də şübhələr, təkfir olsun. Ona görə insan elə yüngül düşübsə qayıtma ehtimal var. Kim təkfirə dərinə gedir və görsən o insanlar yəni çox vaxt qayıtmır. Onun xavariclər haqqında görsən, çox nadir halda olur. Və biri gəlib sələflərdən birinə deyir ki, filan kəs bildim, sevinərək qayıtdı o fikrinə. Deyirsən, çox sevinmədi. Hədisin axırı daha şiddətlidir. Onlar deyir, çıxacaqlar, bir daha qayıtmayacaqlar. Yani ona görə, yəni, məsələ təhlükəli. İbn-i Qeyyim Rəhiməhullah deyir ki, necə ki, deyir, burada sırat olduğu kimi, ahirətdə sırat var, belə deyilmi? Cəhənnəm üzərindən çəkilən körpün adı sırat körpüsüdür. Və burada da sırat-ı müstəqim deyir. İnsan deyir, bu yoldakı gedişatına baxsın. Eyni ilə orada gedəcək deyir. Və hədisdə gəlir ki, sırat körpüsünün üzərində qarmaqlar olacaqdır. Və qarmaqlar kimə keçdisə və cızılaraq çıxdısa və salamat qalar. Yox, əgər qarmaq tutdu onu, buraxmadısa, altı cəhənnəm buraxacaq, Allah qorusun. Və deyir ki, əgər burada qarmaqlar çox olacaqsa, orada da qarmaqlar çox olacaqdır. Buradakı qarmaqlar deyil, şübhələr və şəhbətlərdir. Görsən, insan gündə bir fikrə düşür. Gündə bir şübhəyə düşür. Və yaxud da harama düşür. Deməli, əgər çox olarsa, orada da çox. Ona görə də insan, yəni bu yolda olan gedişatına baxsın. Ona hidayət məsələsi elədir ki, hər an yəni bizim ona ehtiyacımız. Ona görə hidayət nədir? Hidayət yəni Allah Teala'nın insana olan yardımıdır. Allah Teala'nın yardımıdır. Nə bax, yardım gəlir, insan islah olur, insan düzəlir. Amma nə bax ki, yardım kəsilir, insan azır. Hətta İbn-i Qayyim Rəhiməhullah çox gözəl söz deyir ki, mən facirləri demirəm. Hətta ibadət əhlini deyirəm, deyir. İbadət əhli belə görürsən ki, deyir, bunu özlüyündə hiss edirlər, deyir. Görürsən gün ərzində bir yarım saat yaxşıdır və sonra görürsən ki, asiliklər özündən çıxır, qəzəblənmək və yaxud da pis davranışlar. Sonra görürsən bir yarım saat yenə yaxşıdır. Sonra yenə yarım saat. Görürsən, deyir, nə vaxt yardım gəlir, insan düzəlir. Yardım kəsilir, yenə çaşır, azır. Deməli, bu nəyi bildirir? Yəni, bu onu bildirir ki, insan daima qorxma. Onun sələflərin qorxusu burdan idi. Onun sələflər necə? Sələflər o forma çalışırdılar, əməl edirdilər. Əməllə yanaşı, qorxu içərisində olur. Amma bizdə isə artıq çox qəribə hal. Elə bir ki, heç onların əməllərinin faizi olunmur və bununla yanaşdı görsən insanlarda arxayınçılıq yaranıb. Və sonra görsən insanda və xüsusən də təkfirə düşən insanlarda başqalarına yuxarıdan aşağı baxmaq.
Filankəs kafir. Yani insan neye arxayındır ki? Yani elə bir ki o dediği sözler havaya gidir. Artık o dediği sözler sonra insanı Allah korusun. Yani ölümünün sonunun pis kurtarmasına səbəb olabilir. Ve esas da onları narahat edin. İndi olabilir problem diyor. Ama en esas olan an o ölüm anıdır. Ondan korkurdular. Bu problem deyil. Mən qorxduğum deyil, bilmirəm deyil Umul Kitabdə, yəni Lövhül Məhfuzda deyil, mənim haqqımda nə yazılır. Ona görə onlar narahatdırlar. Və bilirlər ki, artıq deyilən sözlər yəni sonun pis qurtarmasına səbəb ola bilir. Çünki ölüm anı elə bir andır ki, şeytanın bütün gücünü toplayaraq insanı azdırmaq istəyir və insanın da ən zəif düşdüyü andır. Ona görə artıq sözlər, artıq danışıqlar o vaxtda insanın dilini qoruma, yəni dilin saxlanmasına səbəb olur. Dil danışa bilmirdi. Amma kim ki qoruyarsa, o vaxt dili şəhadətlə də və xeyir sözlərindən də açılmasına, yəni səbəb olur. Yəni ona görə məsələ mühümdür. Yəni insan heç vaxt yəni arxayın olma, insana üz verən bəla, müsibətlər hamısı yəni arxayınçılıqdan gəlir. Ama görürsən sələflərin həyatına onlar necə idilər? O cür əməllə yanaşı necə qorxular gəlir onlara? Hətta sahabələrdən belə. Ola bilər kimsə günaha düşür, xataya düşür. Onda yəni yanaşma tərzi var. Hətta Abu Darda radiyallahu anh bir dəfə günah edən insanın yanından keçir. Görür ki, ətrafına toplaşır, onu söyürlər, təhqir edirlər. Və onlara deyir ki, Ehmedullah ellezî afâkum ve lâ tesubbû ahâkum. Yani size afiyet veren Allah'a hamd edin ve kardeşinizi yani sövmeyin. Yani onlara neyi başa saldı? Deyin, siz hamd edin ki yani sizin o günaha düşmemeyiniz yani öz hünerinize göre değil. Yani Allah-u Teala'nın size olan yardımına göre. Yani insan düşünmelidir ki Allah-u Teala'nın mənə yardım olmasa, məni qorumasaydı mən o günahkardan daha beter olardım. Alkaşsa ondan beter olar. Ve diğer günah sahibi ise ondan beter olar. Demek insan şükürlemelidir ki neye göre? Allah Teala onu koruduğuna göre. Ve sonra da çıkartmaya çalışmalıdır. Ve sonra deyir ki, məgər siz bir insanı su kuyusunda gördüğünüz zaman, boğulduğunu gördüğünüz zaman, məgər onu çıkartmazsam deyir, bəli çıkartarım. Ama sizin etdiğiniz nədir? Sizin etdiğiniz ona oxşuyur ki, yəni bir insan artık son nəfəslərdir. Sən də başının üstündə durur deyirsən, niye bura düşmüşsən? Vay yol var da gedərdin de. Ve o da öldü. Ve ona göre insan diye düşünmelidir ki, yani onu o günaha düşüren, tek onun yok, hamımızın düşmanıdır. Hamımızın düşmanı olan iblisdir. Olabilir ama bilmediğin onu şirke düşürür, obisini bidete düşürür, obisini başka bir günaha, beni başka mı, seni başka. Yani her bir insanın bir zayıf yeri var. Yani sen düşünmelisin ki, yani o düşman tek onun düşmanı değil. O hamımızın düşmanıdır. Ve bak fikir belə də olanda sonra dəvətdə də bərəkət olur. O danışıqda çünki bunda istək var. Amma insana uca artıq təkfirə, yəni özü tamamdır, hamısı belə püskündədir. Peyğəmbər salsam nə buyurur? Mən qalə hələkənnəz fəhvə əhləqəm. Kim desə ki, insanlar həlak oldu, birinci həlak olan özüdür. Kim desə ki, insanlar məhv oldu, hamısı püskündədir, birinci həlak olan özüdür. Aha, ona görə fikir verin. Yəni ona yol, niyə görə deyir sələflərin? Bax, sələflərin yolu onlar çalışar da en güçlü şekilde əməl etsinler. Geceleri ibadet, gündüzleri ibadet. Ve sonra bununla yanaşı özleri için korkurlar. Ola bilər ki, ben bilmirəm o günah. Ama onun elə bir əməl var ki, mənə Allah'dan daha, Allah'a məndən daha çok yaxındır. Ya bu cür insan düşünməlidir. Ne bilirsən? Ola bilər zahirən, yani üzə çıxan oldu. Ama bilmirsən onun gizli nə qədər belki de yaxşı əməlləri var. Ona bu cür düşündükleri için, yani onlar yani ucalmışdılar. Yani onların ucalmasının səbəb elə bu olmuşdur. Ve Allah Teala hər birimizi xeyri müvəffəq eləsin. Allah Teala hər birimizə gözəl sonluq nəsib etsin. Eşidib yaxşına tabi olanlardan etsin. Ve sallallahu aleyhi ve Muhammed ve alə əlihi və sahbihi və sallam. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar. Xeyrə yönəldən onu etmiş kimi savab qazanar.